Girem Azad'la fikirləşirik, gedək harasa rayonuza da gəzməyə də. Planlaşdırıq Qubaya da gedək. Qubaya gedək gəlsək. İnşallah bu video kanala çıxana kimi biz gəyib gəlmiş olarıq. Hə Azad, gəyib gəlmiş olarıq bu video çıxana kimi. Prius da 55 ilə gəyir. Ay Prius, bir dənə reskitorumuz ver, girim sənə də bilən, ad dışı. Həmişə sən damadı tarazlamalı deyirsən ki, bir dəfə sənə tarazlasınlar. Işıqlar yanmır bu. Bu keçməyə də qorxuram. 55 ilə gedirik bala bala. Dəli Prius, Kamikadze Prius, şəhərin qənimi Prius. Belə sürətlə gedən idinsə, çıxma da bu yolda. Çıxma da, əzizim, çıxma da. Nə yol verir bu deyirsən? Heç mənə yol verən oxşamır bu. Cırmaqla, cırmaqla! Maşın deyən o qabaqda, o belə şeylərdən ehtiyatlı olmaq lazımdır. Görünməyib eləyərsən, girərsən maşına. Buranı tez keçir. Əziz, ona biraz küləy var üzümə. Üzümə vurur birbaşa. Sür də, da. Belə belə işlər, töküldü dişlər. Azadın keyfi. Azad necəsən? Salamatçılıqdır, səhər tezdən şeyli şeyli. Sən yardıma düşdür. İşlər gedir. Gedə görək başımıza nə iş gəlir bu günə. Davay dəli, dəli pişik, davay cırmaqla. Yer nəmdir, biraz təhlükəlidir, möhkəm sürmək. Yer çox nəmdir, nəm olmalı bir qırağa sudur. Ona görə çata-çata biraz tormoz. Atırıq 3-ə, pavaronika yandırırıq. Yavaş-yavaş gedirik. Signal da veririk, kör şoförlər görsün və eşitsin. Sıxlıq müşahidə olunur. Keçirdik 3-ə, yavaş-yavaş çıxaq. Bunlar niyə belə təntiyirlər? Külək sıfırdır, bayraq tərpənmir. Priusa bak, götək bilir. Kamikadze bilir, gör nə tərz zolaqlar dəyişir. Keçirdik 3-ə, 4-dən gedmir deyicə. Sürət azalandan sonra böyük sürətdə gedmək olmur. Keçirdik 2-yə. AP sürürsən deyə, xox eləməlisən camadı. Babat sıxlıq var ha, babat. Köroğudan aynı biraz ringilləşər. Dalini yandırım, dalini biraz yuxarı vurur. Güzgülərini dəşir, gözlərini dəşir. Kör şoförlər görər. Ən azı quru havada, bu qədər məsafə saxlayın, 4-5 metr. Ən azı, bir maşın yarımlıq məsafə saxlayın. Ən azı, yağışda biraz çox. Yağışda 2 maşın rahat, bəlkə də çox. 3 maşın, ziyanı yoxdur. Qırağına sürün, heç vaxt düz arxası ilə gedməyin. Mopedlərə aiddir, maskretlər heç özləri bilərlər. Onlar biraz daha sürətli gedirlər, yəni orta zolaqlarını da gedə bilirlər. Mopedlər yəni qıraqla elə bil ki, maşının sağ tərəfdəki təkərlərinin izi ilə getməlisən ki, yəni ortaya gedəndə dəşiyi, açıq lüku, daşı zadı buraxırlar da bunlar ortaya. Siz girə bilərsiniz sonra və yaxud qəflətən tormuz versə, saxlamağa çatdırmasaz belə, biraz qaçıda bilərsiniz qıraqla sürsə. Amma ortaya ilə sürsəz, qaçırmaq çətin olacaq. Taraz deyərsiniz. Və bir dənə şey var, deyə, onu baxmışam YouTube-da zatda. Deyir, əgər qabaqdakı maşın stopuna baxırsansa, nəsə baş versə, sən gəyə belə stopuna girəcəksən, maşına girəcəksən. Qaçırmaq istəyəndə gedəcəyin yerə bax, gedmək istədiyin yerə bax. Onda çox güman girməyəcəksən maşına. Və ona görə deyirlər, pavarota girəndə pavarota bax. Yəni, qabağa yox, pavarota. Pavarota baxanda avtomatik olaraq gedirsən, gedmək istədiyin yerə. Buranı keçdik. Bəzi maşınlar görürlər ki, dönmək istəyirəm, bıraxırlar. Bəziləri, naburud, özlərini qabağa salmaq istəyirlər. Ona görə ehtiyatlı olmaq lazımdır. Günə boyda uzun avtobusu bunun vaxtına keçişim, mən sonra sıxmasın. Əziz, ana, azərb, tank, tank. Əziz, tullandırım sənə qabağa. Azadla gəldi biləcəriyə. Işıq qaytarıcıları aldıq, o kəmər kimi şeylər üstümüzə taxdıq. Instagramda Velo Doktor səhifəsidir, onda maskətə də aid bəzi şeylər olur. Yəni, tapıb maraqlana bilərsiniz. Güzgülər olur bəzən, sonra çadır var, motosiklet çadırı, vesibətə də bağlama olur. Sonra bəzi xırda şeylər, əlcəklər var, qış əlcəkləri, yay əlcəyi də gətirəcək. Azad bax, təzə yəni aldıq, sən düzdür görmürsən, amma videoda baxa bilərsən. İşıq vuranda belə, dani işıq vuranda görəntə görsənir. Məhəbə, tünelə girəcəyik. Qəşən görsənir ha. Ha. Qəşən görsənir, prosta bu spinka biraz bağlayır, bax, burdan yuxarı görsənir. Ha. Ha, görsənir. Ha, mən dani vurub yoxlayırdım. Azad getdi, biz qaldıq. Biz də gedirik yalnız düzünə. Yallah, getdi evə. Zapravkaya sabahla girəcəm. Lazım olsa. Bugün nə bəs benzin. Arxamda Priusdur. Priusdur yoxsa nədir? Kamikadze Prius. Bura niyə beləmiş olur evlə? Aha, Prius xuy yol verir mənə.
Prius, Prius'a yol vermir, qaldı ki mənə yol versin ha. Baxmır e, böyründə maşın var, böyründə nə var? Baxmır e. Qabağımda və yaxud böyrümdə, arxamda moped, motosiklet görəndə istəyirəm o keçim. Bilmirəm, əvvəl VSB sürəndə VSB üçün keçmək istəyirdim. Məsələn maraq oyadır. Hələ 50 kubla belə xoruzlanıram. Prosta abqona ürək eləmirəm də, abqona motor zəifdir, qalıram belə. Məcburam yavaş-yavaş gedim. Belə elə maşın arxası ilə gələndə düz dalıyla gedmir. Ortası ilə gedmir, yəni bu yanına gedin. Yəni nəsə riski qəflətən tormuz versə, bilmək olmur da nə ağılda adamdır qabağındakı. Qəflətən tormuz versə, qaçıda biləsiniz. Ona görə çalışın arxası ilə, düz arxası ilə gedin. Və bu tində gedin, və yaxud obr sitində, çünki qaçıda biləsiniz. Elə bir təkərin tuşu ilə gedin də. Çünki lato, kanalizasiya, lük bıraxa bilər ortasından. Siz keçə bilərsiniz o lüka, daşa, nəyəsə. Ehtiyatınızı tutun. Maşına, qabağdakına güvənməyin. Ancaq özünüzə güvənməyin. Ancaq özünüzü hər şey nəzarət altında saxlayın. Yəni də sığortalı olmur, yəni də həyat bilmək olmur. Sizə şofer çıxar qabağınıza, təntiyər, nəzarət almaz sizə, nəzərə almaz sizi deyə bilər. Ona görə belə hallardan nə qədər olması, cüzi də olsa qorunmaqdan ötürü motosiklet ekipirovkasını alın. Kurtkada olsun qolluqlar, dirsəkliklər, sonra çiyinliklər, çiyin qoruyucuları olsun, dirsək qoruyucuları olsun, sonra bel qoruyucusu olsun. Bu Miami-də mən almışam, məsəl üçün 30 neçə zamanada kurtka. Çox super kurtkadır, 1 gram soyuq keçirmir, qoruyucular da var. Şalvarı almışam, yəni neçə aldım? 20 neçə zamanada. Dizlikləri də var, amma bomba qoruyucuları olsaydı, lap super olardı. Diz qoruyucuları var. Yəni nə qədər olmasa da, nə bilmiyəm, 100%-dan 30% qoruyur da. Mən o sitələrdə möhkəm sürmürəm, deyim ki, birazcık hadisə olanda bilmək olmur, bu Mercedes bilmək olmur, nə inəmək istəyir. Sürəti yavaşladı, elə bildim dönmək istəyir. Pavarotik yandırmır, ona görə ehtiyatımı tutdumuşam. O pavarotik yandırmayıb da dönsəydi, məncə tədarik kimi görə biləcəkdim. Nəzər almışdım onu. O da bəlkə fikirləşir, dönüm dönməyim. Çünki o yavaşladı, sonra dönməkdən sonra sürəti artırdı. Ona görə siz həm özünüzü düşünün, həm yoldakı maşını eləmək istədiyini fikirləşin. Çalışın, kör zonada olmuyor. Kör zonadakı, ona var. Kör zonadakı, yəni keçən dəfə başı salmışdım da. Yəni maşının elə bir ki, bagaj hissəsində tərəfində olun, yaxın olun. Yəni metrə yarım məsafədə görür. Biraz qabağa keçsəz və aralı sürsəz o sizi görməyəcək. Çalışın, ümumiyyətlə çox getməyin maşın yanında, böyründə. Yəni məsafə saxlayın. Hər zaman məsafə saxlayın. Çünki o oynada bilər sağa, sola. Və o Prius Pavarotik yandırma mənim şey fikrimi cəlb elədi o. Hara dönmək istədiyini baxırdım. Bəzən Pavarotik yandırırlar. Elə bilirlər yol bunlarında, amma elə deyil. Pavarotik yandırandan sonra baxmalısan. Heç kim narahat eləmirsən sən. Ondan sonra manevr eləməlisən. Arxamda pişib bax. Priusdur yenə. Ona görə məcbur sürətimi artırmalıyam. Güzgülərə baxdıqca qabağı heç vaxt nəzərdə saxlayın ki, bir dənə arxaya baxıb bir saniyə qabağı bıraxandan sonra qabağına nəsə baş verər. Siz dayandırıb mərsiz gedib girərsiniz. Baxdınız, böyle bir dənə bir gözünə böyle baxdınız, qabağa baxın. Baxdınız, qabağa baxın. Daha işte diqqətlə baxmağa ehtiyac yoxdur, nə var, nə yox. Əgər nəsə olsa yaxında siz görəcəksiniz. Uzaqda da kisə maraqlı deyil. Düzdür, mənim dediklərimi bəzən deyir ki, bu nə danışır. Bəzən çoxsun təcrübəsi mənimkindən də çoxdur. Üstə qoysam 5-6 ay sürürəm. Amma yəni bundan qabaq VSB sürmüşəm. Yəni yollarda təcrübəm var. VSB-nə rayonlarda getmişik. VSB-nə sürdüyüm kilometrajı, gəzdiyim yeri çox yerdə hələ mopedlə getməmişəm. Yolda özünüzü çox arxayın bilməyin. Güzgüyə baxandan sonra manevr eləməmişdən qabaq. Bir dənə belə böyrünüzə baxın. Birdən çünki sizin kör zonunuza nəsə düşə bilər. Avtobusdan müğayyət olun. Çünki qabaqda stanovka var. O dön. Pavarota girib dayanacaq. Pavarota girib dayanacaq o. Ona görə maşın yoxsa bu tərəfdə. Keçim onu. Və dayandı. Hər gün gəlib gəldiyim yollarda demək olar tanıyıram, əzbərləmişəm. Qabaqda Prius dal-dala verir. Prius! Sən can. Xatalı məndən uzaq elə. Dalini yandırdım elə. Dalini sürünək. Dalini sürün ki, kör şoförlər sizi görsün güzgüdə. Bunların Zavadsko daniləri Blijni kimi bir şeydir. Blijni demək olar şov yoxdur. Tanıdığım yerlərdə sürürəm. Ona görə elə də güclü ehtiyac bilmirəm mən. Gələcəkdə led qoyacam, daha yaxşı işıq olsun. Elə yəni qanə eləyir. Bu Blijni, heç bu dalini. Bunun muftası yoxdur deyə bol avtomatda. Tank eləyir ki, çəndə sürət. Buradan keçə bilərəm, yavaş-yavaş gedəcəm. Mopedə nə yaxşıdır ki, svetoforda hər zaman birinci olursan. Mən olur olsun.
Ve ilk 1-2 saniye birinci olursan. Sonra hamı seni yavaş yavaş gelip geçir. 50 kubda ben ne istedim bunun artık işini. Yola vermiyorlar. Grafına yavaş yavaş gitmiyorlar. Burada yama var. Piyada keçidi. Yama. Avtobusun yanına geçen de her ihtimale karşı. İki tane signal verim. Bura nereye? Bura neyse açıblar, burada neyse tikiblar. Bir gün, iki gün gelmemişim ama eve yüzü neyse yaradıblar. Birden çok gitmeyin. Bir balaca sürətli. Aparatı var, gücü var ama sürəti yoxdur. Ona göre çok birine gitmeye mənası yoxdur. Möhkəm sürməyə mənası da yoxdur qabağda. Kırmızı ışık olacak indi. Sarı işləmir. Yaşıl marqatdadır ve keçdi kırmızıya. Böyle böyle işler. Sabah pazar günüdür. Görüm ne indirəm sabahla. Ne işle məşğulum. Burada həmişə çaşdırır. Onlar diyanırlar. Buradakilər mənim tərəfdə diyanırlar elə bilir ki, sonra getmiyorlar. Ama orada da diyananda, onda sonra bizə getmiyorlar. Kaçmak kişi. Mahvet diyan ışıq gözüne girdi. Ona göre diyandı. Böyle məhlənin için necə mahvet diyan ışığa ihtiyacı yoxdur. Çatmışam demiyorlar. Böyle böyle işler değerli dostlar. Bugün pazar günüdür. Ve çoxdandan motosiklet dostanış, e-vesibet dostanışlarıma koşulmurdum. Geldim onları müşahid eləməyə, həm də onlarla sürməyə. 13 nəfər var. Aralarında bir 5-6 nəfər xaricidir. 5-6 nəfər xaricidir. Yəni müşahid maşınımız da var. Arxamda da indi onu çəkib göstərərəm. 5-6 nəfər xaricidir. Port Bakudan start verdi. İndi hal-hazırda zıq yolundayıq, beton yolunda. Gedirik üzüb Pirallahıya. Pirallahıya deyib, yani buna yürüyüş edirlər de, sadece sürürlər. Pirallahıya deyib, orada şəkil zat çəkdirəcəklər. Bu da bizim müşahid maşınımızdır. Sonra da ki, oradan gedəcəklər Bilgə Amburan tərəfə. Bilgə Amburan tərəfə gedəcəklər. Orada çay, kofi, fasilə və sonra geriyə. Deməli, bizim marşrut təxmini olar təxmini 140 km. 140 km, 150 km yol sürəcəklər. Maşallah, yaxşıdırlar. Cina, çəkirəm ha mən də. Yani böyle çekeyim ben uşaqları, gelip bunun arkasına gireceğim. Bu da hal-hazırda çekiliş eləyir. Ve yuxarında hansısa velosiped xarab olsa, yani bagajlar var, velosiped bagajı yan yuxarı. Arxada da hal-hazırda onun maşınına 3 tane arxadan, 2 tane qabaqda 5 tane velosiped koymaq olar. Eğer xarab olsa, nesə baş versə, o velosipedleri yerleştirmek olar maşına. Əslində xarici yarışlarda azadda mopedçilər də olur, həm müşahidə eləyir, həm də ki video çəkilişə, yəni mopedçinin arxasında bir nəfər olur, video çəkiliş eləyir və belə müşahidə maşında gedir, onun üstündə zapas təkər olur, zapas vesibet olur, yarışlarda zatda nəsə baş versə, su olur, yarışlarda nəsə baş versə, o onu idarə eləyir, yəni köməkliyi göstərir. Təşkilatçılıq belə olmalıdır. Bu da qarşımızda köynə qurtlardandır, köynələrdən Murad İsmailov. Ayaqlarına bak, Porsche'n kimi işləyir, Porsche'n kimi. Şakka şak, şakka şak. Maşallah, yaxşıdır. Mən bir 3 il bundan qabaq, 4 il bundan qabaq VSB sürməyə başlayanda bu sürürdüm. Bunlara baxıb motivasiya alırdım. İndi bir ara bırakmışam, yani bunlara qoşulub sürə bilməyəcəydim ben. Mənim VSB'm durur, sadece qoşulub sürə bilməyəcəydim. Bunlar uzaq məsafəyə gedirlər, həm də sürətli. İndi hal-hazırda sürət yaxşıdır, 30 km saatte, 32 km saatte yaxşıdır. Sadece bəzən çatdırma olmur. Sağ ol səni kələ, çəkirəm ha! Çəkirəm ha! Çəkirsən? Bayaqdan çəkirəm. Səndən danışıram, səndən danışırdım. Ər sizi canavarlar, sürün. Aziz anam. Ya тоже снимаю на видео. Я тоже снимаю. İndi deməli biz artıq beton yolundan çıxdıq. Qala yoluna girmişik. Yəni beton yolundan ayrıcı yol var. Qala tərəfə, qalanın kruquna tərəfə. İki zolaqlı yoldur. Girmişik bu yola. Sağımız, solumuz çöllüklər, boşluqlar. Oralar parniklərdir. Uzaqlarda. İndi gedirik istiqamət üzü qala kruquna. Maşallah hamısı sürür. Bir nəfər əlavə olunub. Deyə qırmızı köynəkdəki yolda qoşuldu bizə. Hal-hazırda hər şey qaydasındadır. Heç bir problem yoxdur. Nasazlıqlar yoxdur. Heç kim dala qalmayıb. Hər şey normaldır. Qəşəng günəşli hava var. Külək demək olar yoxdur.
Yani əsl əlverişli sürmək üçün əlverişli havadır. İdman eləmək üçün əlverişli havadır. Yani bu deyəsiz nə tipdə velosipedlərdir? Bu şosse tipində velosipedlərdir. Yani yarış velosipedlərdir, sürət velosipedlərdir. Yani yalnız düz yolda sürməkdən ötürüdür. Bunlar maksimum dərəcədə yüngül olur, enerji sərfiyyatı az olsun deyə. Sonra sizə deyim, karbon, alüminium və əsasən karbon və alüminium istifadə olunur materiallarda. Ona görə yüngül olsun. Yəni karbon maksimum yüngüldür, elastikdir. Sonra bunların təkərlərinin havası çəkidən asılıdır. Velosipedçinin çəkisindən asılıdır. Yəni mən məsəl üçün sürəndə 8 atmosfer vururdum. 9 vuran var, 11 vuran var. Nə qədər ağır olsan, o qədər çox hava vurmalısan. 9-10 arası vurulur. Bəziləri 11-də vururlar. Sonra sizə deyim, xüsusi geyim olmalıdır. Xüsusi geyim yəni ki, təri saxlamır, yəni bədən nəm qalmır. Yəni özünə çəkir paltar və buxarlandırır, çölə çıxardır nəmişliyi, suyu, bədəndən çıxan suyu. Sonra sizə deyim, sürət keçiciləri, safety, hamısı bağlı detallardır. Burada yəni ən ucuz velosiped 1500 manatdır. Ən ucuz velosiped 1500 manatdır. Yəni 3000, 5000, 10000-ə də velosiped var burada. Xarici brendlərin velosipedləri var burada. Bunun içində geyimləri də ki bahalıdır bunların. Kaskaları var, 100 manatı var, 200 manatı var. Yəni keyfiyyətdən və brenddən asılıdır. Artıq Pirallahaya getdi dəydi. Körpünü, yəni Pirallahaya gedən körpünü qalxmadıq. Yəni orada razvorot var, orada fırlandıq. Və indi qayıdırıq Pirallaha yolu ilə üzü Heydərli prospekt tərəfə. Orada Mərdəkanın körpüsünün altı ilə dönüb gedəcəyik üzü Zaqulba, Buzovna, Bilgə tərəfə. Hələ dayanmayıblar bunlar. Bunlar təxmini 60 km yol sürüblər. Hələ dayanmayıblar. Yolda dayanmaq da olmayıb. İndi gedirik Amburanda dayanacağıq. Təxmini bir 30 km, 40 km yol qalıb. Amburanda dayanacağıq. Fasilə, çay, kofe, kim nə istəyir açdıracaq, enerji toplayacaq və qayıdacağıq üzü şəhər tərəfə. Bir velosipedçi mənə xahiş elədi ki, deyir ki, mən biraz enerjim tükənib. Əli zəhmət olmasa mənə aptekdən gemoqlobin qaldıran şokolad ala bilərsən. Mən də getdim, aldım onun üçün gemoqlobin vitamin C aptekdən aldım. Enerji toplamaq üçün verdim. 3 dənə almışdım. İkisini verdim ona. Yolda açdırıb, yiyib, özünə gəlib, indi maşala sürür. Yoxsa dala qalacaqdı, enerji tükənmişdi. Belən içində hər şey qaydasındadır, şükür Allah. Hər şey normaldır. Artıq 67 km yol gediblər. Maşallah saatda 42 km-nə sürürlər. Qəşəng sürürlər, özlərini qəşəng hiss edirlər, performans super, möhtəşəm. Bura hal-hazırda Pirallaha yoldur, üzü şəhər tərəfə. Ehtiyatlı ol, dəmir yolu. Sağ ol səni, sür. Artıq çıxmışıq prospektə, dönürük indi Mərdəkan körpüsünün altından, üzü Zaqulba Bilgə tərəfə. Qabağımızdakı müşahidə maşınımızdır. Bir velosipedçinin təkərində nasazlıq baş verdi, məcbur oldu, havası buraxırdı təkərinin, məcbur oldu maşına minməyə, velosipedi də qoydular maşın damının üstünə, bərkitdilər. İndi sizə göstərəcəm, çəkib göstərəcəm velosiped necə quraşdırılıb damın üstündə. Ehtiyatlı olun qabaqda. Əks istiqamətdə velosiped sürmək məsləhət deyil, ümumiyyətcə olmaz. Çünki yol hərəkət qaydaları heç bir əks istiqamətdə hərəkət edən üçün tutulmayıb. Ona görə maksimum dərəcədə yol hərəkət qaydalarını riayət etmək lazımdır. Velosiped belə damın üstündə bərkidilib. Hələ 4 dənə də velosiped üçün yer var. Qayıdırıq artıq şeydən, Bilgədən. Uşaqlar halalda sürürlər. Canavarlar sürünlər, sürün, sürün. Əjdahalar. Canavar qardaşı. Belə variantda, yəni əgər velosipedçi yorulursa,
maşın küləyin qabağını kəsir və sürəti rahat sürə bilir. Bu çox təhlükəlidir. Yəni əgər təcrübəniz varsa belə sürə bilərsiniz. Yəni küləy müqaviməti olmur və maşın arxasında elə paraşüt kimi küləy şey yastığı yaranır və velosipedçi onun içində rahat gedə bilir. Küləy elə bil ki kömək edə bilir ona. Enerji sərf eləyir, az sərf eləyir. İndi Heydər Əliyev prospektindəyik. Bura aeroportdur, hamınız tanıyırsınız. Havalimanıdır. Uşaqlar maşallah sürürlər. Artıq 3 dənə velosiped var maşının üstündə. Yorulanlar var, nasazlıqlar var. Gördüyünüz kimi vəziyyət belədir. Bir arxada, 3 dənə də, 2 dənə də yuxarıda. Yəni velosiped sürmək elə də asan bir iş deyil. Ən çətini gəlir indi qabaqda, bu da Palaz podyomu. Orada da çox uşaqlar yorulacaq. Son güclərini qoyacaqlar orada. Bu da Palazın podyomundan sonra asandır. Üzə aşağı şəhər tərəfə doğru girirsən. Bir nəfər də ayrıldı burada. Hə, bax bura indi hal-hazırda Buta Palazın yoxuşudur. Yəni uşaqlar 120 kilometr yol sürüblər uşaq və bu yoxuşu qalxmaq elə də asan iş deyil. Maşallah qalxırlar. Qabaqda 3 nəfərdir. Burada 2 nəfər, arxada da qalanlar var. Yaxşı olacaq inşallah. İndi sizə bu yürüyüşün ən güclülərini göstərəcəm sizə. Qoy bu imkan versə keçim qabağa. Yürüyüşün ən güclülərini sizə göstərəcəm indi. Bu Yalçın bəy, Aqsaqqal və bunlara maşallah ilk 2 nəfər möhtəşəm güclü mübarizə gedir. Güclü mübarizə gedir. Qabaqdakı xaricidir. Maşallah, maşallah. Əla, qəşəng. Bizimki keçdi onu. Əla, yenə ilk yoxuşu qalxan Bakılı. Bakı, yəni ki Bakı formasında olan Azərbaycanlı. Bu xaricidir. Möhtəşəm. Əla, fışqırıq. Əla, əla. Artıq velosipedçilərdən ayrıldım. Gedirəm evə. Qəşəng, maraqlı, qeyri-adi, kreativ gün keçdi. Azad, sənin üçün babat maraqlı yürüyüş qeyd elədim. Gündüz vaxtı yürüyüşlər red kallarda olur. Belə qəşən havada. Bunu axşam işləsimindəyəm. Ortada təmizləyim bunu. Çiklənib.